Hoş gördük değerli vətənlər. Sizə Ukraynadan xəbər verəcəm. Ukraynada Rus əskərinin başına Ukrayna ordusu sözün həqiqi mənasında oyun açır. Darmadağın edir Rus əskərini. Bu səfər Rus əskəri yox, Rus ordusunun tərkibində olan çeçenlərdən danışıram. Amma xahiş edirəm bu videomuzu maksimum bəyənə paylaşın ki daha çox insan bu həqiqətləri eşitsin və kanalımıza abunə olmağı unutmayın. Ramazan Kadyrov fəxrlə çıxıb deyirdi ki, Çeçenin ən elit döyüşən briqadalarını Ukraynaya göndərir. Xüsusi təyinatlarını Ukraynaya göndərir. İndi Ukraynada şanlı Ukrayna ordusu tərəfindən Bayraktar pilotsuz uçuş aparatı ilə Ukrayna ərazisində Çeçenlərin kolonunu darmadağın ediblər. Bu kolonda yaralanan bir Çeçenin ailəsi ilə olan telefon danışığı yayılıb. O ailəsinə bildirir ki, bizi məhv elədilər. 70 nəfər, təkcə 70 nəfər deyir, çox pis gündə Belarusiyada xəstəxanaya yerləşdirilib. Bu arada Xarkovda, Maripolda, Odessada və ən əsası Kiyevdə həqiqətən ruslara qan uddururlar. Çeçenlərə, ruslara, hamısı rus ordusunun tərkibində vuruşan Dağıstanlara. Yüzlərlə əsir düşənlər var. Minlərlə artıq. Təsəvvür edirsiniz, o böyük rus ordusu mifi darmadağınlı. Minlərlə rus əskərinin meydi Ukrayna ərazisindədir. Döyüşlər davam edir. Status TV. Kanalımıza abunə olun, videolarımızı bəyənin.